Bismillah, əssəlamu aleykum və rəhmətullah. Gündəlik dua və zikirlər. Bu videonun ilk hissəsində bazara gedərkən edilən duanın birinci hissəsini öyrənmişdik. İndi isə bazara gedərkən oxunacaq duanın ikinci hissəsini öyrənəcəyik. Dua belə davam edir. Yuhyi və yumitu və huvə hayyun la yamut. Yuhyi, o dirildir və yumitu və öldürür. Bu sözlər həyat və məvt sözlərindən əmələ gəliblər. Yuhyi, o həyat verir. Və yumitu və ölümü gətirir. Və huvə hayyun la yamut. Və huvə hayyun və o diridir. La yamut və o ölməzdir. Beləliklə, yuhyi və yumit və huvə hayyun la yamut. O dirildir və öldürür və o diridir və ölməzdir. Biyedihil xayru. Bütün xeyirlər onun əlindədir. Bi dadə deməkdir. Yəd əl deməkdir. Biyedihi onun əlində. Əl-xayru bütün xeyirlər deməkdir. Biyedihil-xayru bütün xeyirlər onun əlindədir. Və huvə alə kulli şeyin qadir. Və o, alə aə şəkilçisidir. Kulli, hər, bütün deməkdir. Şey, şey deməkdir. Alə kulli şey, bütün şeylər deməkdir. Qadir, qadir, güc sahibi, qüdrət sahibi deməkdir. Biyedihil-xayr, bütün xeyirlər onun əlindədir. Və huvə alə kulli şeyin qadir. Və o, hər şeyə gücü yetəndir, qadirdir. Yuhyi və yumit və huvə hayyun la yamut misrasından nələr anlaya bilərik? Getdiyimiz bazarlar, marketlər, ticarət mərkəzləri rəngarəngdir və o qədər göz qamaşdırıcı növbənövdür ki, bəzən biz bu şeylərin içində itirik. Ancaq unutmamalıyıq ki, bu rəngarəngliyi, göz qamaşdırıcılığı da bizlərə bəxş edən tək olan Allahdır. Və bir gün gələcək ki, bütün bu göz qamaşdırıcı, rəngarəng şeylərin də sonu olacaqdır. Bazara, marketə gələnlər, buranın satıcıları və alıcıları hamısı bir gün ölümü dadacaqdır. Yalnız Allah daim diri qalacaqdır. Biyedihil xayr. Bazardan və ya marketdən aldığınız bu dadlı meyvələrin, təamların sizə öz-özlərindən xeyir verəcəyini düşünməyin. Bunlar da Allahın əlindədir. Əgər Allah diləsə, o aldığınız şeylərdən xeyir əldə edə bilməzsiniz. Xeyir yalnız Allahın əlindədir, Allahdandır. Eyni ilə aldığınız geyimlərin və digər şeylərin də özlərindən sizə xeyir verəcəklərini düşünməyin. Onlardan alacağınız xeyirlər yalnız Allahdandır. Bütün xeyirlər onun əlindədir. Və huvə alə kulli şeyin qadir. İnsanların və pulun heç bir gücü yoxdur. Bütün şeylərin üzərində tək güc sahibi Allah Təaladır. O, hər şeyə qadirdir. Təbii ki, bu bizim zikirdən anladığımız mesajlardır. Ən doğrusunu isə Allah bilir. Bugünlük də bu qədər. Daha çox dua zikirlərin mənalarını bilmək üçün YouTube-da Bəyyinə kanalına daxil olun. Vəssəlamu aleykum.